Bir dostumuz var. Makyajlı bir kızla tanış olup, aşık olup, danışıplar, evlenipler. Seheri gün, toyun seheri kızı makyajsız görüp, elə bilib ki, eve oğru girip, polise zəng vurup. Oldu, sağ olun, bunu demək istəyirdim. Bugün sizə mən müasir... Nəhayət ki dedim o. Bugün sizə mən müasir dünyadan, müasir dünyaya bizim adapte olmağımızdan, müasir dünyaya bizim nə qədər inteqrasiya eləməyimizdən danışacağım. Müasir seriallar çəkilirdi. Yəqin ki hamımızın yadındadır. Təzə bir seriallar başladı. Belə serial axını başladı. Mən də həmin serialda çəkilirdim. Məryəm serialı var idi. Kimsə yadındadır Məryəm. 157 serial çəkilib də. Yəni mən hər gün gedirdik setə, çəkilirdik, hər gün oynayırdıq, qayıdırdıq, gəlirdik və mən orada Rüfət adında bir obraz oynayırdım. Rüfət də çox fağır bir oğlandı. Afisant işləyir, fağırdı, Rüfəti kirayədə qalır. Sonra mənim afisant işlədiyim bir yerdə mənim müdürüm, güya ki Rüfətin müdürü, sevdiyi qızı əlindən alır. Belə balaca bir obrazdır, balaca deyil, düzdür, axarlıdır, bütün seriallarda varım. Bir gün metroya düşmüşəm. Gördüm metroda bir yekəpər qaqaş mənə yaxınlaşır. Belə üstümə gəlir. Gəldi, deyir, bir dəqiqə sən olar. Belə keçdi qırağa belə, deyir, sən Rüfətsən. Deyirəm ki, bəs serialdakı Rüfət mənəm. Deyir, bunu həyatda yaşayırsan. Deyirəm, başa düşməyəm. Deyir, bunu həyatda yaşayırsan. Sən o ilkinə niyə cavab vermirsən? Deyirəm ki, qardaşım, bu serialdır, mən aktoram. Deyirsən, özün bilərsən, nə istəyirsən olarsan. Bir oğlanın yanından bir qızı aparmaq heç də oğlanlığa yaraşan hərəkət deyil. Bu nə hərəkət? Bax, necə var deyirəm, əlini də vurur şeyə, metron divarına. Mən ilkini tapacam. Mən ilkini tapacam, belə deyə-deyə. Az qala məni də abahaya saldı. Mən gev setdə deyəcəkdim, ilkin ağıllı ola, qardaşım. Biz, bax, belə müasir seriallar çəkməyə başladıq. Öz karifeylərimizi unutmağa başlamışdıq. Bizim hamımızın sevimlisi Rasim Balayev bir dəfə bir tədbirə gedib, bir yerdə çıxış eləyib bir tədbirdə, bir rayonların birində. Düşəndən sonra gəlib cəmaata yaxınlaşıb, bir qız gəlib belə deyir, Baxdı, birdən qayıtdı ki, aaa, bildim, sən o televizordakı dərsi soyulan qaqaşsan. Görün, Rüfəti əzbər bilirlər, Nəsimini tanımırlar. Bax, mən müasir insanların bir balaca indi hər şeydən narazılığından narazıyam. Hamı hər şeydən narazıdır. Kuryerlər hamımız... Kuryerləri görürük, küçələrdə gəzirlər. Velosipeddə, belində də naboyda karopka var yazığın. Bax, ora qaçır, bura qaçır, ora sürür, bura sürür. Oradan deyirlər sağa get, buradan deyirlər sola get. O maşının üstünə sürür, bu maşının üstünə sürür. Əhmədlinin podiomu ilə qalxır ki, nə var, nə var, Pakizə bugün sushi yiyəcək. Pakizə də əyrimçənin biri deyir. Amma özünü elə aparır ki, belə qapını açır, deyir ki, siz 10 dəqiqə gecikmişsiniz. Sən kraliçanın qızısan, sən kral qızısan, sən şahzadəsən, 10 dəqiqə geciksək nə olacaq? Siz 10 dəqiqədə haradasınız? Yevlaqdaydım, toydaydım, işim çıxmışdı, reski gəldim ki, sushini sənə verim. Bir də belə kuryerlərə zəng eləyən adamlar var, o narazı olurlar. Necə yəni tapa bilmirsən? Necə yəni tapa bilmirsən? Bir də izah eləyirəm, Keçilə qəsəbəsi, Nizami rayonu, Akifin tükanının yanından 2 tin sola dönəndən sonra 3 tin qabağa gedirsən, sonra sola dönürsən, orada bir divar var. O divarla üzbəyiz durursan, arxandan 4 tin gedəndən sonra mənə tapacaqsan. Bu kuryer yazıq, qızıl axtarır. Yoxsa sənə dönər gətirir. Bax, bu nə narazılıqdır. Bir də call centerlarda işləyən xanımlar var. Məncə, mən fikirləşirəm ki, call centerda işləyən xanımların damarında qan yerinə əsəb yağır. Yəni, call centera çox normal adamlar retk-retk zəng vurur. Belə olur. Mən fikirləşirəm ki, call centerda işləyən bir xanımla çox yaxşı ailə qurmaq olar. Sən belə gecə evə gəlmirsən, əsəbisən, belə evə girirsən ki, yeməyə nə var? Xanım deyir ki, üzr istəyirəm, sizə necə müraciət eləyək?
Necə yəni necə müraciət edək? Mən bu evin kişisiyəm. Bu evin kişisi. Xatırladım ki, keyfiyyəti ölçmək üçün bütün danışıqlar yazılır. Yəni ki, sən indi nə desən, anamın ovcuna gedəcək. Ha? İndi burada dediyin hər şey bir-bir anama deyəcəm hamısını. Sonra müasir sənətlərdən sonra təzə müasir dünyada belə şeylər yarandı. Şellak, şallak, nə bilim, parik, sonra burdan qoşqu, moşqu, belə şeylər yarandı. Bir də mən, bəli? Genlak. Təzə şeylərdir. Genlak, şellak, nə bilim nə. Şellak, düz demirəm. Şellak. Təzə müasir şellak. O dırnaq ustasının səhifəsinə bir dənə girin. Bax, o dırnaq ustasının şərhində yazılan şərhləri oxuyun. Mənim mələyim, mənim dırnaqlarımı düzəldən mələyim, mənim sehirbazım, bir dənə dırnaq düzəldib də. Yəni, nə olub ki, mənim mələyim, mənim günümü gözəlləşdirdin. Sən mənə ikinci nəfəs verdin. Bu dırnaqdır da, yəni nə nəfəs verib sənə, bir dənə dırnaq düzəldib. Yəni siz bir kişini görmüsünüz ki, geçsin maşınının təkərini dəyişsin, gəlsin təkər ustasının şəklinin altına yazsın ki, mənim vulkanizasiya mələyim. Mənim təkər ustam, mənim yollarımın yolçusu, səni sevirəm, mənim gözəl mələyim. Belə, biz nə qədər də müasirləşsək də, mən istəyirəm ki, özümüzü unutmayaq. Bir anlayış var, qızıl orta. Bax, o qızıl ortanı itirmək olmaz. Nə çox yuxarı, nə çox aşağı. Qızıl ortanı saxlayaq, biz özümüz olduğumuz kimi ən gözəli bizik. Bir də unutmadan deyim ki, mən dəliyəm. Gözəl zaldı. Çox sağ olun. Dedi ki götür məni aya, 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 aya.